Xaçmazda koronavirusla mübarizə tədbirləri davam etdirilir. Rayon sakinlərinin böyük əksəriyyəti pandemiya qaydalarına əməl etsə də, hələ də bəzi şəxslər tibbi maskadan istifadə etməyərək qaydaları pozur. Xaçmaz rayon polis şöbəsi əməkdaşları tərəfindən keçirilən reyd zamanı pandemiya qaydalarına əməl etməyən şəxslər barəsində inzibati qaydada tədbir görülüb. Tibbi maska taxmayan şəxslər isə müxtəlif bəhanələr gətirməklə məsuliyyətdən yayınmağa çalışırlar. Boğuluram. Nəfəsim çatmır mənim. Bu deyək maska cümdə. Ona görə. Nəyə görə maskadan istifadə edir? Evet, gözüm əlaqədar. Başa düşdüm. Yəni çölə çıxanda çölməyəm oldu ki, maskasız çölə çıxmaq olmaz. Yəni başın var olsun, maskasız çölə çıxmaq olmaz. Maskadan istifadə edin. Qeyd edək ki, dekabr ayının 14-dən etibarən Xaçmazda tətbiq edilən sərt karantin rejiminin tələbinə əsasən yaşayış yerini tərk edən sakinlər SMS icazə sistemindən istifadə etməlidir. Reyd zamanı bəzi sakinlərin icazə almadan şəhər ərazisinə çıxdıqları aşkar edilib. Tələs çıxdım, tələs-pələs çıxdım evdən, marketə gedirdim. SMS almaq yadımdan çıxdı. Keçəndə də polis əməkdaşları məni saxladı. SMS təqdim elə, SMS-im də yoxdur. Bir də bayıra çıxanda SMS aldı. Xaçmaz rayon polis şöbəsinin baş inspektoru Ülfan Əhmədov real açıqlamasında bildirib ki, rayon ərazisində virusa yoluxma halının artması nəzərə alınaraq profilaktik tədbirlər daha da gücləndirilib. Mütəmadi olaraq polis əməkdaşları tərəfindən rayon ərazisində reydlər keçirilir və qayda pozan şəxslər cərimə edilir. Bununla belə maskadan istifadə etməyən vətəndaşlarımız da var. Yəni ahlı yaşında qoca vətəndaşlarımız var ki, onlar hansı ki nəfəs almaya bir az çətinlik çəkirlər, onlar ona görə maskadan istifadə eləmirlər və biz onlara mütəmadi olaraq maarifləndirici tədbirlər keçiririk ki, tibbi maskadan istifadə eləsinlər. Yəni onların həm öz sağlamlığına, həm də digərlərinin sağlamlığı üçün təhlükə törətməsin. Sakinlərə bugünkü günü sözümüz ondan ibarətdir ki, tibbi maskalardan, gigiyenik vasitələrdən istifadə eləsinlər. Birinci, özlərinin sağlığına, öz ailə üzvlərinə və xalqımızın, vətənimizin sağlığına, insanların sağlam olması üçün bu kimi tədbirləri mütəmadi davam etdirməlidirlər. Xaçmaz rayon polis şöbəsindən bildirilib ki, rayonda koronavirusa yoluxma minimuma enənədək mübarizə tədbirləri davam etdiriləcək.